pediatr Arzu Şahbazova uşaqlarda qastritlər, onun yaranma səbəbləri, klinik təzahürləri, diaqnostika və müalicəsi haqqında danışacaq. Allergolog-terapevt Gülnar Quliyeva allergik xəstəliklər, xroniki övrə və onun müalicə üsulları haqqında danışacaq. İnvaziv kardiolog Rasim Məhərəmovun təqdimatında həftə içi 5 gün ictimai kanalda. Bəli, biz başladıq və proqramımızın birinci yarım hissəsində həkim-pediatrla bərabər uşaqlarda həzm traktı problemlərindən bəhs edəcəyik, əziz valideynlər. Daha doğrusu qastrit xəstəliyindən, mədənin iltihabı xəstəliyindən də bəhs edəcəyik. Ümumiyyətlə, hər zaman həzm traktı problemi dedikdə, qastritdən özəlliklə bəhs etdikdə böyüklər yada gəlir və böyüklərdə, böyük yaşlı insanlarda, orta yaşlı insanlarda həzm traktı problemləri qastritdən çox danışmışıq. Amma bu səfər sırf uşaqlarla bağlı söhbət gedəcək. Uşaqlarda niyə yaransın? Qidaya bağlıdırmı, hansı altda yatan xəstəliklərə bağlıdırmı, özünü necə bildirir, təzahür etdirir, diaqnostikası necə aparılır, müalicəsi nədən ibarətdir, ağırlaşmaları varmı kimi suallarımız var. Siz də mütləq övladlarınızla bağlı gəlin, biganə qalmayaq, suallarını səsləndirin. 404-1179 telefon nömrəsi məhsili aşağıda görürsünüz. Sizlər üçün nəzərdə tutulubdur. Məhdud zaman çərçivəsidir, canlı yayındır və bu həftəyə olan son proqramımızdır. Gəlin, öncə mövzumuza başlamazdan qabaq həkim qonağımızı təqdim edim. StarLab tibb mərkəzindən təşrif buyurmuş həkim pediatr Arzu xanım Şahbazova bugün studiyamızın qonağıdır. Salam Arzu xanım, xoş gəlmişsiniz. Çox sağ olun. Təşəkkür edirik, dəvətimizi qəbul edib, iştirak edirsiniz. Biz bugün qida traktı, həzm traktında daha doğrusu, baş uşaqlarda həzm traktı problemlərindən bəhs edəcəyik. Öncə gəlin bir başlıq verək. Bəli, qida traktı demək deyəndə, yəni izah eləmək istəyirəm ki, yəni böyüklərdə də, uşaqlarda da eyni quruluşa malik olan bir şeydir. Yəni ağız dəliyindən başlayıb uzun bir borudur, müəyyən yerlərdə genişlənmələr var və anal dəliyindən bitirilən bir qida traktıdır. Hər bir hissəsində iltihablı xəstəliklər baş verə bilər. Sadəcə olaraq bir veriliş çərçivəsində onların hamısını əhatə etmək biraz çətindir və biz axır zamanlarda bu aktual mövzuya çevrilən bir mövzudur qastritlər və uşaqlarda bu sırf anatomik xüsusiyyətlərini nəzərə alaraq uşaqlarda qastrit yox, qastroduodenit şəklində daha çox təsahür edir. Yəni qastroduodenit həm mədənin selikli qişasının, həm 12 barmaq bağırsağının selikli qişasının iltihabı deməkdir. Və uşaqlarda yəni proseslərin tez yayılması, geniş əhatə olunması hər iki orqanı zədələyir və eyni şəkildə özünü klinikada büruzə verir. Qastrit hamıya çox tanış olan bir diaqnozdur və bir qədər ona hasant yanaşırlar, yəni ciddiliyini qəbul eləmirlər. Sadəcə olaraq qastrit özü illah ki uşaqlarda bu çox ciddi bir diaqnozdur və ildən ilə bu qastritlər daha da cavanlaşır. Yəni indi bizim 6, 7, 8 yaşında sırf qastritlə, eroziv qastritlə olan uşaqlarımız, pasientlərimiz var. Və o əlbəttə ki, yaşadığımız mühitlə, bu həyatımızın tempi ilə, stres olan bir həyatımızla yəqin ki, əlaqəlidir. Ümumi qastroenteroloji göstəricilərinə görə 60-70% iltihablı xəstəliklərin içində qastrit öz mühüm yerini tutur. Uşaqlarda yenə də uşaq orqanizmi, yəni kiçildilmiş bir böyüklərin kopyası deyil. Onların bədəndə gedən proseslər bir qədər fərqlənir. Bax, o səbəbdən yaranma mexanizminə diqqət yetirək. Çünki böyüklərdə aydındır ki, İndi bəlli bir böyüklər deyəndə bu nisbi bir anlam daşıyır. Burada yaş faktoru var, neçə il yaşayır və müxtəlif qidalardan, zərərli vərdişlərdən söhbət gedə bilər və s. və s. Bir çox səbəblər var, faktor. Uşaqlarda isə necədir, səbəb nədir? İnanın, uşaqlarda da indi bu qida faktoru, stres faktoru heç də axırıncı rol oynamır. Yəni, qidalar deyəndə indi bizim həyat rejimimiz elədir ki, məktəbli uşaqlar, yeni yetmələr, məktəbdə artıq 3-4 saat yox, 6-7-8 saat vaxt keçirirlər və qida rejimi onsuz istəsək də, istəməsək də pozulur. Uşaqlarımız daha çox fast food
qidalarla, quru qidalarla qidalandıqlarına görə qida faktoru, yəni uşaqlarda çox mühüm rol oynayır. Stressə gəlib çatanda həmişəki kimi uşaqlarda, məktəblilərdə və yeniyetmələrdə stres faktoru çox mühüm bir rol oynayır. Çünki onlarda da bu imtahanlar, müəyyən bu suallar, testlər çox böyük stresə salır uşaqlarımızın. Bu həyatımızın ritmidir. O öz rolunu oynayır. Sonra uşaqlarda bax o irsi faktor axırıncı rol oynamır. Çünki valideynlərdə, nəsildə əgər o meyillik varsa, o uşaqları sözsüz bir rahat bir mühit yaradır, daha tez yaranmasına. Sonra evdə əlverişli şərait olmasa, uşaq daimi gərginlikdə yaşasa, o da öz mühüm rolunu oynayır. Axır zamanlar bir balaca bu fəsillə əlaqədar olaraq, bu virus xəstəliyinə əlaqədar olaraq uşaqlarımız hədsiz dərəcədə çox qızdırma salıcı dərmanlar qəbul edir və bax bu dərmanların da müəyyən qədər mənfi təsiri var. Yəni vaxtsız, düzgün qəbul olunmasa həm qızdırma salıcı, həm ağrı kəsicilər. İndi həkimlər yaxşı bilir, əhalimiz də bilsin, bax bu qarmon tərkibli dərmanlar, sonra uzun müddət revmatizmdan müəyyən xəstəliklərdən əziyyət çəkmiş uşaqlar, hansılar ki, nisteroid, yəni qeyri-steroid dərmanları uzun müddət qəbul edirlər, onlarda da mədənin selikli qişası həssas olur və tez bir halda zədələnir və qastit, qastadoadenit şəklində özünü biruzə verir. Mədə və 12 barmaq bağırsağın iltihabı dediniz ki, uşaqlarda eyni vaxtda bəli baş verir, böyüklərdə ayrı-ayrı ola bilər. 80-90% olanda bəli. Böyüklərdəki mədə 12 barmaq bağırsağın iltihabı prosesi ilə necə fərqləndirmək olar? Yoxsa tamamilə səbəbləri kimi elə gedişatı da yoxsa eynidir? Hansı əlamətlərlə özünü göstərir? Və uşaq dedikdə bir yaş faktorunu da söyləsə daha yaxşı olar. Ən çox hansı yaşlarda rast gəlir? Yox, daha çox əlbəttə, bax, o məktəbə gedən uşaqlarda, yəni 6-7 yaşdan başlayaraq çox cavanlaşıb qastitlər və yuxarı sinif uşaqlarında və yeniyetmələrdə, yəni pediatrların əhatə edildiyi yaş 18 yaşa qədərdir. Ona görə yəni bax o yəni institutda da oxuyan uşaqlarımız da yəni bizə aiddir və onlarda bu stres faktoru lap artıq dərəcədə özünü göstərir. Əslində Arzu xanım, bizim oxuduğumuz universitetdə oxuduğumuz zamanlarda qastrit tələbə digər adı tələbə xəstəliyidir. Yəni tələbələr iki daşın arasında çox tez bazar hazırlanan müxtəlif qidalardan istifadə edirdilər və quru qidalanmadan söhbət gedir. Yəni, biz qidalanmamıza bir o qədər çox fikir vermirdik. Çünki bizim çox özəlliklə tibb universiteti tələbələrində biraz da daha metodik proses, orada tələsirsən, o tərəfə get, bu tərəfə get, o korpusdan dərslər var idi, ağır idi, material, bütün çalışırdın daima hansısa aralarda qidalanma. Çünki səhər tezdən saat 8-də gəlirdin, axşam saat 4-də, 5-də çıxıb gedirdin. Bu arada olan o qidalanmanı, günorta zamanını hansısa xüsusi bir masa açılsın, süfrə açılsın. Mümkün deyil. Yəni, bu realdır. Tələbə xəstəliyi deyirdik biz bunu. Nəticədə qastrit kimi bir çox tələbələr qarşılaşırdı. Amma indi məktəblərdə belə olması bu artıq gəncləşmə deməkdir, cavanlaşma deməkdir, deyilmi? Bəli, bəli. Elə mən dediyim, yəni qida faktorları, stres faktorları uşaqlarımız məktəbə gedəndən üzə çıxır və uşaqlarda siz dediniz, nətər özünü klinikada göstərir. Yəni uşaqların sinir vegetativ sistemi tam formalaşmadığına görə və çox həssas olduğuna görə uşaqlarda çox vaxtı bu qastritlər, qastroduodenitlər özlərini ümumi simptom toplantısı Dempik sindrom kimi göstərir. Bu nə deməkdir? Yəni, uşaqlarda bir saniyə içində birdən-birə hədsiz tərləmə, spastik, dözülməz olan bir ağrı, birdən-birə yəni huşun pozulması, ağır vəziyyətdə itirməsi, tahikardiya, ümumi zəiflik, halsızlık başı verir. Bu simptomların hamısının birlikdə
именно сırf uşaqlarda daha çox biz rast gələ bilirik və səhifən bax belə bir hallar bir neçə dəfə təkrarlanda valideyn tərəfindən düzgün qiymətləndirilmir və onu qıcolma kimi qəbul eləyirlər nevroloqlara. Müraciət edirlər və onlar yəni bu valideynlərin bu danışıqlarına bəlkə də fikir verərək ola bilər müəyyən qədər müayinələr keçirəndən sonra yəni belə uşaqlar yəni əgər valideyn gəlib deyir ki mənim uşağım 3 dəfə qıcolma vəziyyətində olub sözsüz ki həkim məcburdur müəyyən ona kömək etmək üçün antikonvulsant yəni qıcolma əleyhinə müəyyən dərmanlar təyin edir və belə uşaqlar bunu uzun müddət məcburdur qəbul etməyə. Lakin bunları qəbul edərkən təzədən təkrarən belə bir hal təkrarlansa, uşaq valideyn artıq ayılır ki, yəni bu bəlkə də bir başqa bir səbəbdir. Və pediatra yaxınlaşıb bir qədər dərindən müayinə edəndən sonra biz başa düşürük ki, bunu elə sırf gastritlər, daha çox bax hiperatit gastritlər bu bir halı yaradır və bu sırf yəni, mədə bağırsaqla artması. Sırf mədə bağırsaqla bağlı olan bir problemdir ümumi bu hal. Və mədə müalicə olunandan sonra bu yəni antikonvulsant o bax o qıcolma əleyhinə olan dərmanların içilməsinə heç bir ehtiyac qalmır. Müayinə demişkən biz müayinəsindən bəhs edəcəyik istər laborator, istər instrumental müayinəsindən. Amma Arzu xanımın iş şəraiti ilə gəlin tanış olaraq, ənənəvi olaraq bizim əməkdaşlarımız bu haqda süjet hazırlayıblar. Gəlin bərabər izləyək. Bəli, biz başladıq, söhbətimizə davam edirik. Xatırladıram, Starlab Tibb Mərkəzindən təşrif buyurmuş həmkarım, həkim pediatr Arzu xanım Şahbazova ilə bərabər biz gastrit, yəni mədə və 12 barmaq bağırsağın iltihabı xəstəliyindən, həzm traktı xəstəliklərindən bəhs edirik. Sadəcə ön planda bu gəlir, çünki dedik ki, çox böyük bir məna kəsb edir həzm traktı xəstəlikləri, ona görə hamısını əhatə etmək məhdud zaman çərçivəsində qeyri-mümkündür. Odur ki, sualınız varsa, siz də sağlam yaşamaq yazaraq sosial şəbəkə istifadəçiləri istər Instagram, istər Facebook ünvanımıza yaza bilərsiniz. İstər təklifinizi, istər sualınızı ünvanlaya bilərsiniz. Eləcə də 404-11-79 telefon nömrəsi zəng edərək sualınızı bax, canlı efirdə səsləndirmə imkanınız var. Bu arada söhbətimizə davam edirik. Az öncə söylədim mən, müayinəsi ilə bağlı müayinələri necə həyata keçirilir, necə bilmək olar ki, burada şikayətlər məhz elə mədə 12 barmaq bağırsağının iltihabı xəstəliyinə bağlıdır. Yəni, qastritlər özünü klinikada bir neçə bir simptomlarla biruzə verir. Bu, birinci ön planda sözsüz ağrıdır. Ağrı yəni, müəyyən intensivlikdə ola bilər. Sadəcə az ağrıdan kəskin spastik ağrılara qədər, yəni belə uşaqlar məcbur olur valideynlər təcili yardım çağırmağa, yəni bu tutma şəklində olan ağrını aradan qaldırmaq üçün. Ağrı ön plandadır. Ondan sonra ürək bulanma, qusma, qıcqırmalar, epiqastral nahiyədə toxluq hissi, yəni uşaq istəsə də çox yeyə bilmir. Bir qədər yeyəndən sonra hiss eləyir ki, artıq yəni narahat özünü eləyir, hiss eləyir. Mitiarizm, yəni köp, ishal, bunlar hamısı kliniki simptomlardır, qastritin. Və bunların hamısını valideynlər əgər uşaqlarda görürlərsə, mənə elə gəlir ki, nəzarətsiz qoymaq düzgün deyil mütləq həkimə. Çünki özü-özünə keçən bir hal deyil. Yəni o get-gedə, bax, immuno, məhz uşaqların bu dediyimiz kimi anatomik strukturlarına görə uşaqlarda fəsadlaşma
daha tez baş verir və fəsadlaşmanın əhatəsi də daha çox geniş olur. Qastritin fəsadlaşması nə ola bilər müalicə olunmasa? Ən sadəsi alimentar anemiya baş verə bilər. Çünki normal düzgün qidalanmırsa, düzgün həzm olunmursa anemiyalar baş verir, alimentar anemiya. Və ən ağır fəsadlaşma mədə qanaxması ilə özünü büruzə verən eroziyalar, xoralar, mədə polipləri və ən ağır mədə şişləri. Yəni, bu uzun bir cərgədir. Ona görə də ona mütləq bir qədər öz daha yaxından, yəni nəzarətsiz qoymamaq. Ona boş yaxınlaşmamaq ki, yəni heç nə olmaz, uşaqdır, biraz ağırdır, keçib gedəcək, biraz ürək bulandı, keçib gedəcək. Yox, o get-gedə kəskinləşir və artıq belə bir ağır nəticələrə gətirə bilər. Yəni təcili yardım çağırmaq ehtiyacına qalmaq olur. Nə demək istəyirəm? Bir də uşaqlarda uzun müddət olan öskürəklər. Bax, bu öskürəklər də sırf tənəffüs sistemi ilə çox vaxtı bağlı olmur. Uzun müddətli deyirəm. Əgər uşaq uzun müddət öskürürsə və artıq pediatrların müayinələrinə keçib, tənəffüs sistemini hər tərəfli müayinə ediblər, allergoloqun yanına gedib, allergoloq tərəfindən müayinə olunub, müəyyən dərmanlar qəbul edir, lakin öskürək gündəmdə qalır və daha çox elə uşaqlarda gecə tutmaları, gecə öskürəkləri üzə çıxır, ön plana çıxır. Onda məsləhətim odur ki, yaxınlaşsınlar sırf gastroenteroloqun yanına və onun müayinəsinə keçsinlər. Çünki belə bir o öskürək halları sırf mədədə, bax, o hiperatsit dediyimiz qastritdən əlaqəli olur. Hiperatsit qastrit zamanı qidanın müəyyən uşaqlarda, qidanın müəyyən hissəsi qida borusuna qayıdır, onu qıcıqlandırır və bax, o tutma şəklində gecə öskürəklərini, öskürəklərinə gətirə bilir. Bizim bir klinikamıza müraciət edən bir maraqlı pasientimiz var idi. Onun 12 yaşında qız uşağı idi. Artıq 1 il idi o uşaq. Uzun müddət, 1 il ərzində bu uşaq öskürəkdən əziyyət çəkirdi və ananın, valideynlərin dediyinə görə elə bir klinika qalmamışdı ki, o uşaqdan yəni, müayinə keçməsin. Hamı onu sırf allergoloji, bir də tənəffüs, ürək sistemlərini müayinə edirdi və heç bir patologiya tapılmadı. Amma uşaq get-gedə vəziyyəti də kəskinləşirdi, arıqlayırdı, haldan düşürdü. Biz qərara gəldik ki, onu ən hasan olan bir rengen müayinəsindən keçirdik, sırf mədə bağırsaqla bağlı. Mən sözün düzü yenə də dediyim kimi hiperatsit qastrit kartinasını gözləyirdim ki, ola bilər ki, o uşağı narahat edir. Lakin biz gördüyümüz diaqnoz tamam fərqli bir şey idi. Bu uşaqda qida borusunun böyük olması, mega ezofagus, yəni tibbi dildə desək, yəni qida borusunun hər tərəflə genişlənməsi cib şəklində. Normada qida borusu boru şəklində olur. Amma bu uşaqda hər iki tərəfdən genişlənmə və orada qida qalıqları, selikli qıcıqlanması elə bir vəziyyətdə idi ki, yəni həm bu uşağa artıq dərmanlarla, dietoterapiya ilə heç bir kömək eləyə bilməzdi. Bu sırf cərrahiyyə əməliyyatına getməli olan uşaq oldu. İki etaplı ona cərrahi əməliyyatı olundu və uşaq bir neçə aydan sonra tam normal, rahat yaşayış rejiminə qayıtdı. Sırf, yəni, bax, o öskürəklə gələn bir uşaq idi, öskürək şikayətləri ilə gələn. Mədə turşluğun artması fonunda bu öskürək yarandı? Uşaqlar, yox. Yəni, sadəcə olaraq öskürək, yəni, bizə gələn anamnez, gələndə bir anamnezi, bir il idi bu uşaq öskürür. Gecə vaxtı bunda öskürmə tutma şəklində başlayır. Qusmasa, yəni bəlğəmi ifrazı. Məhz o pasiyentdə deyil, ümumiyyətlə, məsələn. Bəli, daha çox hiperatsit qastritlərdə. Çünki normada mədədə turşluq olsa da müəyyən qədər var. O normadan artıq olanda artıq sfinkteri qıcıqlandırır gecə vaxtı və müəyyən bir hissə qida qayıdır qida borusuna. Qida borusunda biz bildiyimiz kimi neytral bir mühitdir və o turş mühit dərhal onu qıcıqlandırır və bu öskürək tutmalarına gətirə bilər. Ona görə bax, belə bir pasientlərimiz də, yəni qida borusunu yox, mədəni müalicə edib, hiperatsit, qastrit əlamətlərini aradan götürəndən sonra öskürək problemi öz-özünə aradan götürülür, çözülür. Buna da yəni valideynlərin
İnstrumental müayinə dedikdə biz məsələn rentgendən bəhs etdiniz. Burada gastroskopiya və yaxud da yəni qızıl standart olaraq düzdür, uşaqlarda biraz siz dediyimiz kimi yaş faktoru ön plana çıxır və hədsiz ağır simptomlar üzə çıxırsa biz onda bu 6 7 8 yaşında uşaqlara fibrogastroduodenoskopiyanı məsləhət görürük. Yox, əgər belə bir ağır görsəniş yoxdursa, sözsüz ureaz tənəffüs testi var. O Helicobacter pylori təyin etmək üçün rentgen eləyə bilərik. Ancaq yəni nə isə bizə müəmmalı qalan bir olsa, onda məcbur oluruq, yəni o qızıl standart sayılan endoskopik müayinəyə. Uşaqlarda böyüklərdən fərqli olaraq 100%-lıq, yəni o bir məsləhət görülmür. Məsələn, böyüklər gəlib o şikayəti deyəndə deyirlər ki, gedin endoskopiyanı eləyin. Uşaqlarda o 100%-lıq balaca qəbul olunmur. Mən dediyim ki, müəyyən məhdudiyyətlər var. Biz deyirik ki, yəni gastrit törədicisi çox vaxtı Helicobacter pylori. Helicobacter pylori məişət yolu ilə yoluxuruq hamımız, əhalinin çox bir hissəsi. Sadəcə olaraq uzun müddət Helicobacter pylori mədənin selikli qıyışasında inaktiv vəziyyətdə, latent vəziyyətdə qalıb, özünə heç bir şeylə biruzə vermir. Sadəcə olaraq bax o faktorların xoşa gəlməz faktorların bir yerdə toplanması, yəni quru qida qəbul olunması, konservləşmiş qidaları qəbul olunması, stres faktorlarının üst-üstə gəlməsi o Helicobacter pylorinin aktivliyini artırır və o artıq çoxaldıqca gastrit şəklində özünü göstərir. Müalicəsi ilə bağlı istər-istəməz bizi dinləyən valideynlərdə belə sual meydana çıxa bilər ki, madəm mədə turşluğu artıqdır, madəm mədə 12 10 parsan iltihabı var. Müalicəsi necə olacaq? Yəni bir də əlavə dərman preparatlarını uşağı qəbul edəcək. Yəni orada mədə daha da əziyyətə yükə düşməzmi? İstər-istəməz valideyn sualı yaranacaq. Gastritlər, mənim isə sualım bundan ibarətdir, paralel olaraq bu suala. Gastritlərin müalicəsi hansı müddət davam edir və təkrarlanma ehtimalı nə dərəcə çoxdur? Gastritin müalicəsi bir neçə, yəni o baxır nə şəkildə, hansı formada gastritdir, ağırlığı. Hər halda 2-3 ay, 4 ay biz valideynlərdən xahiş edirik ki, uşaqlara müəyyən qədər dieta, pəhriz saxlanılsın və dərmanlar qəbul olunsun. Yəni bir aya, 20 günə çözülən bir xəstəlik deyil, təəssüf ki. 2-3 ay ən azı həkim nəzarəti lazım olur və valideyn tərəfdən mütləq və mütləq pəhriz saxlanılması tələb olunur. Uşaqların bərpa edici mexanizmləri yaxşı olduğuna görə, onlarda reparativ funksiyaların yüksək olduğuna görə uşaqlarda düzgün müalicə getsə, uzun müddət pəhriz saxlanılsa, tam gastritin sağalmasını əldə etmək olur. Məsələn, böyüklərdə gastriti tam sağaltmaq bir balaca çətin məsələdir. Uzun müddətli remissiya ala bilirik və tapşırırıq ki, bir balaca qidavıza fikir verin, pəhrizinizi saxlayın. Amma uşaqlarda düzgün, uzun müddətli, tam axıra qədər çatdırılsa bu müalicə tam sağlam uşaq yəni ola bilər və tam sağlam mədə bağırsaq ola bilər uşaqlarda. Artıq yəni remissiya yox, sağalma. Bir də bir məsləhət verərdik buradan valideynlərə. Çünki məsələn gastrit iltihabı bir xəstəlikdir. Keçici deyil, amma bizim bəhs etdiyimiz Helicobacter pylori var. Bu keçicidirmi? Ümumiyyətlə məişət şəraitində nələrə diqqət etmək lazımdır ki, digər ailə üzvlərinə də keçə bilərmi? Yox, da invazivnis o dərəcədə də yüksək deyil. Yəni amma elementar gigiyenik normaları əlbəttə qorumaq, saxlamaq lazımdır. Yəni yaxşı olar ki, ailədə hərənin özünün fincanı, özünün boşqabı, qaşığı olsun. Yəni o sözsüz olar ki, o olsa daha yaxşıdır. Bu elementar normalardır. Sözsüz əlin təmiz olması, tez-tez yuyulması o da bir tələbdir, amma yəni keçicilik o dərəcədə yüksək deyil. Yenə də insandan insana keçmir bu Helicobacter pylori. Sırf bu məişət təmas yolu ilə keçir. Ona görə də gigiyenik normalar saxlanılırsa, müəyyən qədər ondan qorunmaq mümkündür. Təşəkkür edirəm sizə. Minnətdaram Arzu xanım. Xatırladıram, Starlab Tibb Mərkəzindən təşrif buyurub Arzu xanım. Həkim pediatr Arzu Şahbazova. Övladlarınızla bağlı
Əlbəttə, hər cür traktor problemlərindən biz bəhs etdik. Hər hansı şikayət varsa, mütləq Starlab tibb mərkəzinə müraciət edin. Və proqramımızın daha əvvəlində Depovit D3 qida əlavəsi kimi D vitaminindən bəhs etdim. Bizim proqramımızın təşkilatı dəstəkçisidir və hər bir həmkarımıza onların bir hədiyyəsi var. İcazənizdə sizin hədiyyənizdə mən təqdim edəcəm. Çox sağ olun. Minnətdaram sizə. Sağ olun. Proqramımızın ikinci yarım hissəsi gəlir və ikinci yarım hissədə fərqli bir mövzunu digər həmkarımla bərabər müzakirə edəcəyik. Az sonra bizimlə qalın.